Salam, hörmətli izləyicilər, hörmətli qardaşlar, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bugün 26 aprel 2024-cü il. Buyurun, baxın. Birinci qarna boğaz bürdüyə satılır. Mayın 15-i 9 ay tamamdır inşallah. Buyurun, baxın, kim almaq istəyirsə əlaqə saxlaya bilər. Qiyməti 1850 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. Birinci qarna boğazdır. Mayın 15-i 9 ay tamamdır. Ünvanda Cəlilabad rayonudur. Kim almaq istəyirsə buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Qiymətdə razılaşma yeri olacaq. Real alıcılar buyursun əlaqə saxlasın. Buyurun, baxın əziz qardaşlar. Birinci qarına boğaz düyədir. Orta bir maldır, nə yekədir, nə balacadır, orta bir maldır. Kim almaq istəyirsə bizimlə əlaqə saxlaya bilər. Əlaqə nömrəsi səhifədə qeyd olunub.